Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Ermənistanın Baş Prokurorluğu keçmiş Müdafiə Naziri Ayistan fraksiyasının başçısı Seyrana Ohanyanın əmlakının müsadə edilməsi ilə bağlı məhkəməyə müraciət edib. Sfera Azın Ermənistan Kiev istinadən məlumatına görə, söhbət Vagner rayonundakı torpaq sahələri oradakı malikanədən və Ohanyana məxsus nəqliyyat vasitələrindən gedir. Müsadirə olunacaq əmlakın ümumi dəyəri 2-4 milyon dollardır.